Ben Azerbaycanlıyım. Eşiden önce Azerbaycan'da dünyada tek ırk olarak kardeşi Türk milleti olduğunu inanırım. Türk vatandaşıyım Azerbaycanlı olarak. Türkiye'yi çok severim ve Azerbaycan'ın yaxşı da pis gününde de Türkler yanında olduğunu bildim. Gururumuz, fəxrimiz, ürəyi vətən eşqi ilə döyünən Azərbaycan bayrağını okeanlarda, dənizlərdə, limanlarda dalğalandıran vətənimin mərd oğlu, igid oğlu Mübariz Məmsimov. Azərbaycan xalqı üçün etdiyiniz bu xeyirxahlıqlar heç zaman unudulmayacaq. Ürəyi vətən eşqi ilə döyünən, xalqını sevən, Türk dünyasına humanizm, ədalət, insanlığa sevgi və hörmət prinsiplərinə əsaslanan ali, yüksək mənəvi zənginliyi ilə örnək vətənimin mətin, xeyirxah oğlu ilə görüşmək şərəfinə nail olduğum üçün qürur duyurum və bu görüşdə insanlık zirvəsinin möhtəşəmliyinin şahidi oldu. Məhz mənim bu kompozisiyamda Mübariz Məmsimova və onun Palmalı şirkətinə həsr etdiyim vətənə xalqa olan sevgisini və vətənpərvərliyini arzular kompozisiyamda əks etdirmişəm. Mübariz Məmsimovun gəmilərində bizim bütün milli qəhrəmanlarımızın, həm Azərbaycan, həm Türk dünyasının milli qəhrəmanlarımızın adını daşıyır. Əlbəttə ki, bunların hamısı tarixlərdə yaşayacaq. Onun bu cürə xeyirxahlığı, o bizim gələcək gənclərimizə, övladlarımıza bir örnəkdir. Onun bir neçə şəhid ailələrin, uşaqların oxutdurmasında dəstək olması, bizim Qarabağ qazilərimizin müalicəsində də dəstək olmasının çox böyük rolu var. Bu insanın bu böyük ürəyi ona vətənə olan sevgisi, xalqa olan sevgisindən gəlir.